Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbinin fizika müəllimi Bahurova Aynurə. Zərrəbinlə bir qədər uzaqdakı böyük cismə, məsələn, tikilməkdə olan binaya baxdıqda, o tərsinə çevrilmiş və kiçildilmiş görünür. Lakin həmin zərrəbinə kiçik cismin, məsələn, markanı yaxınlaşdırdıqda, o düzünə və böyüdülmüş görünür. Nə üçün eyni zərrəbinlə cisimlər fərqli görünür? Zərrəbində bu cisimlərdən hansının görüntüsü həqiqi, hansınınki mövhumidir? Əvvəlki linzalar dərsindən öyrəndiniz ki, zərrəbin, yəni lupa toplayıcı linzadır. Toplayıcı linza isə cismin xəyalını qurur. Cismin linzada xəyalının necə qurulması, onun linzaya nəzərə necə yerləşməsindən, yəni linza ilə cisim arasındakı məsafədən asılıdır. Bu dərsdə biz elə məhz bunlardan söhbət edəcəyik. Yəni, cisim linzaya nəzərən harda yerləşdikdə, linza cismin xəyalını necə qurur? Beləliklə, bugünkü dərsimizin mövzusu nazik linzada xəyalın qurulması. Linzada sınan ixtiyari şüanın yolunu bilməklə, istənilən cismin xəyalını qurmaq mümkündür. Bu məqsədlə, cismin kənar nöqtələrinin xəyalı qurulur. Kənar nöqtələrdən çıxan şualar elə seçilir ki, onların linzada sındıqdan sonraki yollarını qurmaq asan da olsun. Bu baxımdan cismin B kənar nöqtəsinin xəyalını qurmaq üçün aşağıdakı şüaların seçilməsi əlverişlidir. 1. Linzanın baş optikoğuna paralel olan bir şüası. Toplayıcı linzada sınan belə şua linzanın fokusundan keçir. Bir iştirik şüası. 2. Linzanın fokusundan keçən iki şüası. Bu şua toplayıcı linzada sındıqdan sonra baş optikoğa paralel istiqamətdə yayılır. 2 iştirik şüası. 3. Linzanın optik mərkəzindən keçən 3 şüası. Optik mərkəzdən keçən bu şua sınmaya məruz qalmadan yayılır. 3 iştirik şüası. Beləliklə cismin B nöqtəsinin xəyalı 1 iştirik, 2 iştirik və 3 iştirik şualarının kəsişdiyi B iştirik nöqtəsində alınır. Qeyd edək ki, cismin baş optik ox üzərində olan A nöqtəsinin xəyalı olan A iştirik nöqtəsi baş optik oxun üzərində alınır. Beləliklə, AB cisminin A iştirik, B iştirik xəyalını almış olduq. Cisimdən linzaya qədər olan məsafə cisim məsafəsi adlanır. Kiçik D ilə işarə olunur. Xəyaldan linzaya qədər olan məsafə xəyal məsafəsidir. Kiçik F hərfi ilə işarə olunur. Diqqət ediləsi məqam var. Xəyal qurma skeminin sadəliyi üçün yuxarıda qeyd edilən şualardan ixtiyarı ikisindən istifadə etmək kifayətdir. Bunlar 1 və 3 şualarıdır. 1. Linzanın baş optik oxuna paralel olan bir şüası, hansı ki toplayıcı linzada sınan belə şua linzanın fokusundan keçir. 1 iştirik şüası. 3. Linzanın optik mərkəzindən keçən 3 şüası. Optik mərkəzdən keçən bu şua sınmaya məruz qalmadan yayılır. 3 iştirik şüası. Yuxarıda qeyd etdiyim kimi, toplayıcı linza cismin xəyalını qurur. Xəyalın necə qurulması, cismin linzada olan məsafəsindən asılıdır. Toplayıcı linza 5 halda cismin həqiqi, 1 halda isə mövhumi xəyalını qurur. Gəlin bu hallarla ətraflı tanış olaq. 1. Cisim linzadan sonsuz uzaq məsafədədir. Cisim məsafəsi D yaxınlaşır sonsuzluğa. Linzada sınan şualar onun fokusunda toplandığı üçün həqiqi xəyal linzanın fokusunda nöqtə şəklində alınır. Xəyal məsafəsi kiçik f bərabərdir fokus məsafəsi böyük f-ə. 2. Cisim linzanın iki qat fokusundan uzaqda olduqda cisim məsafəsi iki qat fokus məsafəsindən böyük olur. D böyükdür 2f. Cismin xəyalı həqiqi, kiçildilmiş və tərsinə çevrilmiş alınır. Xəyal linzanın fokusu ilə iki qat fokusu arasında yerləşir. Xəyal məsafəsi olan kiçik f böyükdür böyük f-dən, kiçikdir 2f-dən. 3. Cisim linzanın iki qat fokusunda olduqda, cisim məsafəsi kiçik d bərabərdir 2 böyük f, xəyal məsafəsi kiçik f bərabərdir 2 böyük f. Onun xəyalı linzanın iki qat fokusunda yerləşməklə həqiqi özü boyda və tərsinə çevrilmiş alınır. 4. Cisim linzanın fokusu ilə iki qat fokusu arasında olduqda, cisim məsafəsi
Kiçik D böyükdür böyük F, kiçikdir 2 böyük F. Xəyal məsafəsi isə kiçik F böyükdür 2 F. Cismin xəyalı həqiqi, böyüdülmüş və tərsinə çevrilmiş alınır. Xəyal linzanın 2 qat fokus məsafəsindən uzaqda yerləşir. 5. Cisim linzanın fokusundadır. Bu zaman cisim məsafəsi kiçik D bərabərdir böyük F, xəyal məsafəsi isə kiçik F sonsuzluğa yaxınlaşmış olur. Xəyal sonsuzluqda alınır, çünki linzada sınan şualar paralel yayıldıqlarına görə sonsuzluqda kəsişir. Bu zaman hesab edirlər ki, linza cismin xəyalını qura bilmədi. 6. Cisim linza ilə onun fokusu arasında yerləşib. Bu zaman cisim məsafəsi kiçik D, kiçikdir böyük F-dən. Bu cismin xəyalı mövhumi, düzünə, böyüdülmüş və linzanın cisim qoyulduğu tərəfində alınır. Zərrəbinlə belə cisimlərə baxdıqda onun mövhumi xəyalını məhz belə müşahidə edirik. Beləliklə, cisim məsafəsi ilə toplayıcı linzanın fokus məsafə arasında münasibətin D böyük bərabərdir böyük F olduğu bütün hallarda toplayıcı linza cismin həqiqi xəyalını verir. Çünki xəyal şuaların kəsişməsindən alınır. Həqiqi xəyal həmişə tərsinə çevrilmiş olur. Cisim məsafəsi linzanın fokus məsafəsindən kiçik olduğu halda isə toplayıcı linzada cismin mövhumi xəyalı alınır. Xəyal sınan şuaların özlərinin deyil, uzantılarının kəsişməsindən alınır. Mövhumi xəyal həmişə düzünə olur. Səpici nazik linzada xəyalın qurulması. Səpici linza mövhumi fokusa malik olduğundan cisim məsafəsindən asılı olmayaraq bütün hallarda xəyal mövhumi kiçildilmiş və düzünə alınır. Xəyal cisimlə linzanın eyni tərəfində yerləşir. Şəkildə əlverişli şuaların köməyi ilə AB cisminin səpici nazik linzada xəyalının qurulma sxemi göstərilmişdir. Burada AB cisim, A'B' isə cismin mövhumi kiçildilmiş düzünə xəyalıdır. Xəyal toplayıcı linzada olduğu kimi 1 və 2 şuaları vasitəsilə qurulub. Bir şuası linzada sındıqdan sonra bir iştirik istiqamətində səpələnib. Onun uzantısının baş optik oxu kəsişdiyi nöqtə linzanın fokus nöqtəsidir. Göründüyü kimi iki şuası linzada sınmadan keçir. Çünki əvvəldə qeyd etdik ki, optik mərkəzdən keçən şua sınmadan keçir. Xəyal bir iştirik şuasının uzantısı ilə iki şuasının kəsişdiyi yerdə alınıb. Xəyal mövhumi kiçildilmiş və düzünədir. Beləliklə, dərsimiz sona çatdı. Sağ olun.